Tiens öz məhsullarını 190-dan artıq ölkədə satış bazarına çıxarır və 20 milyon ailə üçün sağlam və yüksək keyfiyyətli həyatı təmin edir. Tiens belə məşhur edən nədir? Tiens məhsulların keyfiyyətinə çox böyük əhəmiyyət verir. Bizim müfəssəl keyfiyyəti idarə etmə sistemimiz nəinki beynəlxalq standartlar və bazarın hüquqi normalarına uyğun gəlir. Həmçinin, Tiens məhsullarının bütün istehlakçılarının məmnuniyyətini təmin edir. Tiens'in müfəssəl keyfiyyət idarəçiliyi alış, istehsalat, keyfiyyətin təmin olunması, müştəri xidməti, tədqiqat və inkişaf kimi 5 əsas sahəni özündə birləşdirərək zəncirvari fəaliyyət göstərir. Keyfiyyətli məhsullar təbii və qabaqcıl xam məhsullardan hazırlanır. Tiens'in xam məhsulları təbii ekoloji mükəmməlliyi olan sahələrdən alınır. Xam məhsulun keyfiyyətini daha yaxşı idarə etmək üçün və təbii və sağlam məhsulları birbaşa mənbədən əldə etmək üçün Tiens məhsulların yetişdirildiyi baza yaratmışdır. Tiens'in dünya üzrə paylanmış istehsalat bazaları, planlaşdırma, emal texnologiyası, avadanlıq və texniki qurğular baxımından aparıcı dünya standartlarına cavab verir. Keyfiyyətli məhsulun göstəriciləri olan ekologiya və ətraf mühitin qorunması, enerjiyə qənaət və az miqdarda karbonlaşdırma da nəzərə alınır. İndi biz yüksək texnologiya və avtomatlaşdırılmış istehsal sahələrini birləşdirən Tiens'in Çindəki istehsalat bazasındayıq. Tiens ciddi istehsalat idarəçilik sistemi tətbiq etməklə yanaşı, yüksək texnologiyadan istifadə və dünya səviyyəsində yüksək sinif avtomatlaşdırılmış istehsalat avadanlıqlarının GMP standartına uyğun olaraq təmiz və səliqəli sexlərdə tətbiq edilməsi ilə yüksək keyfiyyətli məhsul əldə edir. Tiens dünya istehlakçılarını sağlamlaşdırıcı təbii qida vasitələri və məhsullar, gözəllik və dəriyə qulluq məhsulları, o cümlədən ev avadanlıqları daxil olmaqla 4 kateqoriyada təhlükəsiz və yüksək keyfiyyətli məhsulla təmin edir. Tiens qlobal istiqamətli istehsalat və təminat sistemi yaratmağı qarşısına məqsəd qoymuşdur. Çindəki istehsalat bazası əsas götürülməklə Vietnam, Efiopiya, Yaponiya, İndoneziya və İspaniyadakı yardımcı istehsalat bazaları ilə dünya təminat zənciri sistemi, İstehsalat və daşıma şəbəkəsinin planlaşdırılması və reallaşdırılması sözün əsl mənasında dünya səviyyəsində hazır olma nöqteyi nəzərindən həyata keçirilmişdi. Məhsul keyfiyyətini təmin etmək üçün Tiens beynəlxalq bazarlardakı ən yüksək audit standartlarına cavab verir və qlobal keyfiyyət və məhsul təhlükəsizliyi idarəçiliyi yaratmaqda əlindən gələni əsirgəmir. Bu, Tiens'in özünə məxsus keyfiyyətidir. Bu, Tiens şirkətinin qlobal keyfiyyət araşdırma mərkəzidir. Tiens tədqiqatçıları ISO 17025 beynəlxalq laboratoriya standartlarını tətbiq edərək və müasir dünya texnologiyası ilə təchiz edilmiş avadanlıqları sınaqdan keçirərək yüksək keyfiyyətli araşdırma mərkəzi yaratmışlar. 2009-cu ildə Tiens şirkətinin araşdırma mərkəzi Çin Araşdırma və Karantin Akademiyasının birinci əməkdaşlıq laboratoriyasına çevrilmişdi. Qabaqcıl tədqiqatçılar aparıcı keyfiyyət inspeksiyası avadanlığı, ciddi sınaq standartları və mükəmməl texniki zəmanət keyfiyyətli məhsulların istehsal olunmasına və Tiens'in dünya səviyyəsində müsbət reputasiya qazanmasına səbəb olmuşdu. Qanunlar, qaydalar və etnik adət-ənənələr dünya üzrə müxtəlifdir. Tiens məhsulları bir sıra beynəlxalq standartlaşdırma sertifikatları, xüsusi dini sertifikatlar və 190-dan artıq ölkənin bazarına giriş əldə etmişdi. Tiens məhsulları dünya istehlakçıları tərəfindən etibar edilən və sevilən təhlükəsiz məhsullara çevrilmişdi. Bütöv sənaye zəncirinin üstünlüyündən istifadə edərək, Tiens şirkəti öz məhsullarını mütəmadi olaraq güclü daşınma sistemi vasitəsilə dünya istehlakçılarına çatdırır. Dünyadakı güləriz müştəri xidməti şöbələri və Tiens'in nümayəndəlikləri vasitəsilə şirkət hər bir Tiens məhsulu istifadəçisinə müfəssəl satış sonrası xidməti göstərir.
Tədqiqat və inkişaf prosesində planlaşdırma işləri məhsul keyfiyyətində əvəzsiz rol oynayır. Siyens Tədqiqat və İnkişaf Mərkəzi 5 Nazirliyi və Komissiya tərəfindən tanınan texnoloji mərkəzdir. Bu mərkəz dövlətin 11-ci 5-illik planı və 863-cü proqramında göstərilmiş əsas layihələri həyata keçirir. Çinin 5000 illik sağlamlıq qoruma mədəniyyətinə əsaslanaraq, Siyens ən müasir biotexnologiyadan istifadə etmək, təbiiliyi qorumaqla təhlükəsiz məhsullar istehsal edir. Siyens insanlara təbiət arasında körpü yaradır. Siyens təkcə təbii və təhlükəsiz məhsulların istehsalçısı deyil, həmçinin sağlam yaşam tərzi sahəsində də liderdir. Müasir həyatın tələbatlarına uyğun olmasından ötürü, biz sağlamlığa qayğının ənənəvi qaydalarına yeniliklər edirik və istehsal idarəçiliyində bütün sağlamlıq anlayışlarını tətbiq edirik. Bütün məhsulların keyfiyyət idarəçiliyinin qayğısına qalaraq, biz insanların sağlam həyatına daha çox önəm veririk. Biz insan bədəninin daxili və xarici aləmi, fiziki vəziyyəti və həyata baxışını əhatə edən təhlükəsiz və sağlam fəlsəfəni dəstəkləyirik. Bu, bizim tərəfimizdən yaradılmış Siyensin keyfiyyətli həyat tərzi olan Tilohasdır. Yüksək keyfiyyətli həyat, təbii məhsullardan alınan təbii elementlərlə mümkündür. Bu, həmçinin insanla təbiət arasında ahəngin olmasını təmin edir. Bu, Siyensin özünə məxsus keyfiyyətidir. Dünyada 20 milyon ailə Siyens tərəfindən təqdim olunan sağlam, gözəl və xoşbəxt Tilohasdan yararlanmasından həzz alır. Siyens Tilohas keyfiyyətli həyata indi qoşun. Siyens keyfiyyəti bizim keyfiyyətimizdir. Siyens quality, our quality.